Gəncədə təmirinə ehtiyac duyulan idman obyektləri arasında şəhər stadionu ilk sıradadır. Burada Gəncəli azarkeşlərin könül verdiyi Kəpəz futbol klubu ev oyunlarını keçirir. Yarım əsrdən çox yaşı olan arena 1962-ci ildə tikilərək istifadəyə verilib. İdman qurusu Kəpəzin sələfi Dinamo Kirovabadın 1967-ci ildə SSR çempionatının yüksək liqasına çıxması ilə indiki formasına salınıb və Gəncə futbolunun tarixini özündə yaşadan stadionda müxtəlif vaxtlarda təmir bərpa işləri aparılsa da bu, yalnız kosmetik xarakter daşıyıb. Odur ki, arenada köklü şəkildə yenidən qurmaya ehtiyac var. Bu səbəbdən 25 min tamaşaçı tutumuna malik stadion dövlət proqramına salınıb. Kəpəzin müşahidə şurasından, eləcə də Milli Məclisin Gənclər və İdman Komitəsinin üzvü millət vəkili Müşfiq Cəfərov televiziyamıza açıqlamasında stadionla bağlı məsələyə toxunub. Bizim Kəpəz stadionu, hansı ki şəhər stadionumuz, yəni orada da düzdür, müəyyən işlər aparılsa da, yəni kiçik stadionlar orada qurulsa da məşqlər üçün, ancaq əsas stadionun, əsas stadionda yəni o işlərə ehtiyac var, yəni orada yenidən qurmaya ehtiyac var və bununla əlaqədar da artıq müəyyən fikirlər 2019-cu ildə səslənirdi. Ümidvarıq ki, yəni 2020-ci ildə post-pandemiya dövründə, ya qarşıda gələn illərdə yəni bu məsələ həllini tapacaq və bizim Kəpəz həvəskarlarımız yeni qurulmuş bir stadionda bizim Kəpəz futbol klubunu azarkeşliyə edəcəklər.